Paris 2024 yay olimpiya oyunlarında iştirak edəcək Azərbaycan olimpiya komandasının yola salma mərasimi keçirilib. Milli gimnastika arenasında təşkil olunan tədbir dövlət himnimizin səsləndirilməsi ilə başlayıb. Tədbir iştirakçılarını salamlayan Gənclər və İdman naziri Fərid Qayıbov idmançıların ilk dəfə olimpiyadaya suveren, ərazi bütövlüyü bərpa olunmuş ölkənin təmsilçiləri kimi yollanacağını bildirib. O, olimpiya oyunlarında iştirak edəcək idmançıların hamısından uğur gözlədiyini vurğulayıb. Ardınca Azərbaycanın Paris 2024-dəki bayraqdarları açıqlanıb. Azərbaycan təmsilçilərin olimpiya oyunları üçün xüsusi dizaynla hazırlanmış vahid idman forması təqdim olunduqdan sonra tədbir bədii hissə ilə davam edib.